Salam əziz YouTube kanalımı izləyiciləri, sizi xoş gördük növbəti videomuzda. Bugün İngiltərə orta əsrlər mövzusu barədə danışacağım. Yenə də sual-cavab əsasını hazırlamışam. Növbəti videomuz isə dünən YouTube kanalımda qoyduğum sorğuya əsasən olacaq Səfəvi Osmanlı müharibəsinin birinci və ikinci mərhələləri barədə. Və ondan sonraki mövzumuz isə Almanya Avropada reformasiya ilə bağlı olacaq. Əgər videoları görürsünüzsə və kanala hələ də abunə deyilsinizsə, abunə olaraq videolardan anında xəbər ala bilərsiniz və həmçinin kanalımıza dəstək ola bilərsiniz. Kanalımıza dəstək olmanın digər belə deyək, yolları isə kanalımızdakı videoları bəyənmək, şərh yazmaq və paylaşmaqdır. Öncədən hər birinizə təşəkkür edirəm. Başlayaq İngiltərə mövzusu. Birinci sual, Fransanın Normandiyadakı hersoqu Wilhelm, buna aid olan 3 sual qoymuşam. Birincisi, Lamaş boğazından keçərək neçənci ildə İngiltərə sahilinə çıxdı? 1066-cı ildə. İkincisi, İngilisləri hansı döyüşdə məğlub etdi? İngilisləri Hastings döyüşündə məğlub etdi. Anglo-Saksonların azad ordusunu Wilhelm'in muzlu ordusu məğlub edir. Üçüncüsü, London tutmasının nəticəsində Wilhelm özünə Fatih təxəllüs götürdü. Bu, Osmanlıda da olacaq. 1453-də ikinci Mehmet Konstantinopolu tutaraq Fatih təxəllüsü götürəcək. Bu, Wilhelm'lə ikinci Mehmetin ortaq cəhətdir. Və həmçin London tutmanın digər nəticəsi o idi ki, İngiltərədə yeni sülalə Wilhelmlər sülaləsi hakimiyyətə gəldi. Bu, birinci sualın üç tərəfi idi. İndi ikinci sualımıza keçirəm. Normand işğali ilə İngiltərədə nəyin əsas qoyuldu və hansı proses başa çatdı? Normand işğali ilə İngiltərədə mərkəzləşdirilmiş dövlətin əsası qoyuldu, mərkəzləşmənin başlanğıcı qoyuldu. Amma 7-ci əsrdən başlayan feodal münasibətlərinin təşəkkülü prosesi başa çatdı 11-ci əsrdə. Üçüncü sualımıza keçirəm. Birinci Wilhelmin hakimiyyəti möhkəmləndirmək üçün tədbirləri. Onun əsasən iki əsas tədbiri var idi hakimiyyəti möhkəmləndirmək üçün. Birincisi, Anglo-Sakson zadəganlarının torpaqlarını müsadə edir. Anglo-Sakson zadəganlarının torpaqlarını müsadə edərək öz baronları arasında bölüşdürdü və 7 dəbirini isə İngiltərənin özünə saxladı, içində London şəhəri olmaqla. Sonra ikincisi, kralın vassalları, həm də onun vassalları nə etməlidirlər? Onlar sədaqət andı içməlidirlər. Sədaqətli olmalıdırlar, xidmət etməlidirlər kral üçün və həmçinin vergiləri vaxtı-vaxtında ödəməlidirlər. Üçüncü sualımıza keçirik. Azad kəndlərin təhkimli kəndlərə çevrilməsinə səbəb olan siyahiyalma nə zaman keçirildi və əhali bu siyahiyalmanı necə adlandırır? Siyahiyalma həyata keçirilmişdi 1086-cı ildə. Bu vergi siyahısı idi, amma əhali bu siyahını adlandırırdı qiyamət kitabı. Məsələn, bir sizə nüans deyim ki, Normandlar fransız kökənli olduğu üçün, Fransadan gəldikləri üçün fransız dilində danışırdılar. Əslində Normandlar viking kökənlidirlər, amma Fransada məskunlaşmışdılar və fransız dilini özlərini mənimsəmişdilər. Ona görə o qədər cəmaata zülm etmişdilər ki, hətta cəmaatın dilindən mal əti sözü çıxmışdı. Çünki onların mətbəxində yox idi, hər şey cəmaatdan alırdılar və ona görə cəmaat bu vergi alma siyasını qiyamət kitabı adlandırırdı. Sanki qiyamət yaxınlaşır, o dərəcədə cəmaatı acgözlüklə istismar edirdilər. Və bugün də ingilis dilindəki mal əti sözü fransız dilindən götürülüb, yəni ingilis sözü deyil. Siyahiyalma demək 1086-cı ildə keçirildi dedik. Dördüncü suala keçirik. Yeni vergi sistemində, yəni o qiyamət kitabında ən ağır iki vergi hansı idi? Ən ağır iki vergi hesab edilirdi feodal töycüsü. Töycü torpaqdan istifadə görə feodalizmdə ödənilən vergi deyilir. Və həmçinin kilsə onda biri deyirdik biz bunu. Ruhanilər üçün yığılan vergi. Onda bir vergisi. Sonra keçirəm digər suala. İkinci Henrikin hakimiyyət dövrü. İkinci Henrik hakimiyyətdə oldu 12-ci əsrin ikinci yarısında. Onun islahatlarının nəticəsi, ikinci Henrikin islahatlarının nəticəsi, hərbi islahatı var, bir də məhkəmə islahatı var. Hərbi islahatına görə birinci tərəf o ki, hərbi işdə iştirak etməyən cəngavərin ödəməlidir. Cəngavər ödəməlidir qalxan pulu adlanan vergi və krallar da həmin pulla, qalxan pulu ilə muzlu ordu saxlamaydılar. İkinci islahat məhkəmə islahatıdır. Hər cəngavər, şəhərli və azad əhali, azad kəndli daha doğrusu nə edə bilər? Kral məhkəməsinə müraciət edə bilər. Öz feodalının başı üzərindən birbaşa kral məhkəməsinə müraciət edə bilər. Və hansı məhkəmə tətbiq olunur? Antlı İclaslar Məhkəməsi tətbiq olunur. Bugün də dünyanın bir çox ölkələrində bu məhkəmə sistemi qalır. Məhkəmə sistemi digər tərəfinə görə məhkəmədə şəxslərə kimlər hökum çıxarırlar. Məhkəmədə şəxslərə hökumları hakim özü birbaşa yox, münsiflər heyəti vasitəsilə çıxarırdı. Demək, ikinci Henrikin islahatları deyəndə siz əsasən şərti rəqəm olaraq 1155 götürün, xronologiyalarda falan 11-55, 12-ci əsrin ikinci yarısı hakimiyyət illəri dönəmlərdə düşür.
7-ci suala keçirəm. Böyük Azadlıqlar Xartiyası neçənci ildə imzalanıb? Böyük Azadlıqlar Xartiyası 1215-ci ildə imzalandı. Ona ingilislər Magna Carta deyirlər. Magna Carta, ana qanunlar deməkdir. Bu sənəddə əksini tapanlar birincisi kral hakimiyyətinin məhdudlaşdırılması, azaldılması. İkincisi bütün azad əhalinin maraqları, bütün azad əhalinin, təhkimli kəndlərin yox, bütün azad əhalinin. 8-ci sual. Xartiyə əsasən kralın yanında iri feodalların təşkil edilən krallıq şurası nəyin sələf hesabı? Sələf özündən əvvəlki deməkdir. Daha doğrusu özündən əvvəlki, yəni nədənsə əvvəlkinə deyilir. Krallıq şurası idi. Krallıq şurası parlamentin sələfi idi. Yəni parlamentdən əvvəlki idi. 1215-dən 1265-ə qədər mövzu olmuşdu. 50 il mövzu olmuşdu. Demək 9-cu sual İngiltərədə ilk qanunverici orqan hansı idi? Hansı ildə yaradıldı və necə adlanır? İngiltərədə ilk qanunverici orqan 1265-ci ildə yaradılıb. Krallıq şurası xəlifədir. Yəni krallıq şurasından sonra yaradılıb. Xəlif sonrakı deməkdir. Və adlanır parlament. Parlament də fransız sözdür. Normatlar dedim ki, fransız dilində danışdığı üçün onların siyasət sözləri də siyasət və məişət sözləri fransız sözləridir. Parle danışmaq sözündən götürülmüşdür. 10-cu suala keçirəm. Parlamentin səlahiyyətləri neçənci əsrdə müəyyən edildi? Parlament bax mərkəzi 13-cü əsrdə yaranmışdı, amma səlahiyyətləri 14-cü əsrdə müəyyən edildi və səlahiyyətləri əsasən 3 şey idi. Birincisi qanunlar qəbul etmək, ikincisi vergiləri təsdiq etmək, üçüncüsü də məhkəmə işləri aparmaq, amma hər sahədə yox, siyasi işlər üzrə məhkəmə işləri aparmaq. 11-ci suala keçirəm. İngiltərə parlamenti neçənci ildə keçsiyə parçalandı? İngiltərə parlamenti demək 1343-cü ildə iki hissəyə parçalanmışdı, bölünmüşdü. Yuxarı palatası Lordlar palatası idi. Bura ruhanilər və abbatlar, yüksək feodallar daxil edilər. Aşağı palatası icmalar palatası idi ki, bura daxil edilər. Demək zadəganlar və varlı şəhərlər. 12-ci kimlər parlamentdə təmsil olunmurdu? Kimlər parlamentə buraxılmurdu? Kəndlilər parlamentdə təmsil oluna bilməzdilər. 13-cü sual. İngilis parlamentinin Fransadakı baş ştatlardan fərqləri, iki dənə əsas fərqindən söhbət gedir. İngiltərə parlamenti dövlət işlərinə daha çox təsir edə bilir. İkinci fərq də bununla bağlı ki, səbəb odur ki, sirklər arasında, yəni təbəqələr arasında ixtilaf yox idi. 14-cü sual. 100 illik müharibə dövründə İngiltərədəki kəndli üsyanın adı və zamanı. 100 illik müharibə dövründə İngiltərədə də üsyan oldu Fransadakı kimi. Buradakı üsyan isə Walt Tyler üsyanı adlanır. Üsyanın rəhbərin adı ilə adlanır və zamanı 1381-ci ildir. 15-ci sual. Üsyan səbəbləri. Üsyan əsasən 3 səbəb var idi. Feodal zülmünün güclənməsi, demək, yoxsullara qarşı amansız qanunların qəbulu, bir də yeni vergi və mükəlləfiyyətlərin artırılması idi. 16-cı sual. Üsyançıların Londonda kralla görüşdüyü tələbləri iki tələb var idi. Birincisi, torpaqdan istifadə haqqı azaldılsın. İkincisi, demək, tövcü və biyar ləğv edilsin. Biyar da pulsuz işləmə idi. 17-ci sual. Üsyan məğlub olsa da nəticəsiz qalmadı. Nəticə nə oldu? Üsyan məğlub oldu, amma nəticəsiz qalmadı. İngiltərədə demək feodallar kəndlilərin şəxsən azad olma prosesi sürətləndi. 18. Walt Tyler və Jacques'lar üsyanın ortaq cəhətləri. Birincisi 100 illik müharibənin gedişində olub və hər ikisi 14-cü əsrin ikinci yarısında olub. İkinci üsyandan sonra kəndlilərin şəxsən azad olma prosesi sürətlənmişdi. 19-cu suala keçirəm. Walt Tyler üsyanı, daha doğrusu 20-ci suala keçirəm. İngiltərədə də Fransadakı kimi siyasi mərkəzləşmənin son mərhələsi nə zaman başlayıb? İngiltərədə də bu proses 15-ci əsrin ikinci yarısında başlayıb. Siyasi mərkəzləşmənin son mərhələsi hesab edilir. 21-ci suala keçirəm. İki feodal nəsil arasında müharibənin adı və zamanı. İngiltərədə iki feodal nəsil arasında müharibənin adı demək, Al və Ağ Qızılgül müharibələrdir. Feodal nəsillərinin gerblərindəki belə deyək, təsvirlərə uyğun olaraq. Birində qırmızı qızılgül idi Al, digərində Ağ Qızılgül idi. Bu 1455-dən 1485-ci ilə qədər davam etdi, 30 il davam etmişdi. Həmin müharibənin nəticəsi, birincisi kimlərin əksəriyyəti həlak oldu? Köhnə zadəganların əksəriyyəti həlak oldu. İkincisi kimlər qalib gəldi? Kim qalib gəldi daha doğrusu? Əslində burada bu tarixə baxsaq, burada iki feodal nəsli sonda izdivac yaradırlar və sülhlə yoluna hakimiyyət müharibəni başa çatdırırlar və hakimiyyətə gəlir 7-ci Henrikh Tudor ki, hakimiyyət illəri 1485-1509-cu illəri əhatə edir. 7-ci Henrikh Tudorun hakimiyyətə gətirdiyi Tudorlar sülaləsi isə 1485-ci ildən 1603-cü qədər demək ölkəni idarə etmişdir. 7-ci Henrikh Tudorun hakimiyyət illəri dedim ki 1485-1509-cu illər idi. Onun tədbirləri birincisi
Parlamentdə hansı palatanın hüquqları məhdudlaşdırıldı? Parlamentdə icmalar palatasının hüquqları məhdudlaşdırıldı. İkincisi, İngiltərədə də Fransadakı kimi hansı quruluş yaranmağa başladı? İngiltərədə də Fransadakı kimi mütləq monarxiya quruluşu yaranmağa başladı. Və zamanı, demək, zamanı 15-ci əsrin sonları, 16-cı əsrin əvvəllərinə aid edir. Sonra 24-cü sual. Fransadakı kimi İngiltərədə də 16-cı Fransada kimi İngiltərədə 16-cı əsrə necə daxil olmuşdu? İngiltərədə 16-cı əsrə aqrar ölkə kimi daxil olmuşdu. Bununla belə demək burada kapitalist münasibətləri yaranmağa başlamışdı. 25-ci sual. İngiltərədə ilk manufakturalar neçənci əsrdə? İngiltərə, Fransa, Almaniyada ilk manufakturalar 16-cı əsrdə meydana gəlmişdi. Xronologiyalarda sizə lazım olacaq hər üç ölkədə 16-cı əsrdə. Manufakturaya aid olanlar birincisi hansı əməyə əsaslanır? Birincisi əl əməyinə əsaslanır. İkincisi sənətkar emalatxanasından fərqi nədir? Sənətkar emalatxanasındakı kimi əl əməyinə əsaslansa da fərqi ondadır ki, burada əmək bölgüsü var idi. Üçüncüsü iri torpaq sahibləri lordlar nə üçün kəndlərin torpağını zorla ələ keçirib çəpərləyirdilər? Bu manufakturalarda qoyun yununa olan tələbatla bağlı idi. Kəndlərin torpağını əllərinə alıb çəpərləyirdilər və orada qoyun saxlayırdılar və bu çəpərləmə prosesi İngiltərədə 16-cı əsrdə başlamışdı və məşhur bir deyimin meydana gəlməsinə səbəb olub, qoyunlar adamları yeyir. Çünki adamlar ac qalırdılar, torpaqları çəpərlənirdi. 26-cı sual. Çəpərləmələrin nəticələri. 1. Kəndlilər nədən məhrum oldu? Kəndlilər öz torpaqlarından məhrum oldular. 2. Kəndlilər nəyə çevrildi? Kəndlilər azad muzlu işçiyə çevrildilər. Onlar şəhərlərə axışdılar və azad muzlu işçiyə çevrildilər. Bu da manufakturalar üçün lazım olan azad muzlu işçi qüvvəsinə tələbatı ödəməyə kömək olurdu. 27-ci sual. 16-cı əsrdən başlayan kəndlilərin torpaqdan sıxışdırılması və muzlu əməkdən istifadə edən təsərrüfatın təşkili prosesi nə vaxt da qədər davam etdi və necə adlanır? 16-cı əsrdən başlayan bu proses 18-ci əsrin sonlarına qədər davam etdi və bu aqrar çevriliş adlanır. Aqrar çevriliş kənd təsərrüfatına kapitalist istehsal üsulunun daxil olmasına deyilir. 28-ci sual. 8-ci Henrikhın hakimiyyət dövrü. 8-ci Henrikh 16-cı əsrin hakimiyyəti əvvəlləri hakimiyyətdə oldu. Hakimiyyətə gəldi 1509-dan 1547-ci qədər dövləti idarə etdi. Tədbiri əsasən odur ki, İngilis kilsəsini yaratdı, Anglikan kilsəsini və bu kilsə papaya deyil, birbaşa krala tabi idi və dövlət kilsəsi hesab edilirdi. 29-cu sual. Yelizavetanın hakimiyyəti. Yelizaveta Tudorların son nümayəndəsidir. 8-ci Henrikhın qızı hesab edilir. Demək ki, o hakimiyyətə 1558-də gəlmişdi, 1603-cü ildə hakimiyyətdən getmişdi. İqtisadi siyasəti nədir? İqtisadi siyasəti proteksionizmdir. Bu gün də bir sıra ölkələrdə istifadə olunur. Proteksionizm odur ki, xarici malların ölkəyə gətirilməsi məhdudlaşdırılır. Hansı mal ki ölkədə istehsal olunur, həmin məhsulun istehsalına dövlət yardım edir, yəni vergi güzəştləri edir və həmçinin dövlət həmin istehsalçıya kömək olur ki, həmin sahə inkişaf etsin və ölkəyə satışdan pul gəlsin. Sonra digər tədbiri 16-cı əsrin ikinci yarısında hansı ölkənin işğalı başa çatdırdı? 16-cı əsrin ikinci yarısında İrlandiyanın işğalını başa çatdırdı və hansı ölkənin İngiltərədəki təsirini artırdı? Şotlandiyada İngiltərənin təsirini artırdı. Digər tərəfi İspaniya ilə müharibə illəri. İspaniya ilə müharibə illəri 1577-78-ci illəri əhatə edir. Bunun 4 səbəbi var. Birincisi İngilis dəniz quldurları İspan donanmalarını, İspan dənizçilərini qarət edirlər. Bunlardan məşhuru indi coğrafiyaçılara deyəcək Francis Drake idi. Onu Yelizaveta birbaşa dəstəkləyirdi. Baxmayaraq ki, dəniz qulduru idi. İkincisi, birinci Yelizavetanın Hollandları nə üçün dəstəkləməsi? Hollandları İspanlara qarşı mübarizədə dəstəkləyirdi. Bu Nederland Burgen Club var. İndi artıq proqramda yoxdur. Dimin proqramda. O zaman Yelizaveta Hollandları dəstəkləyirdi İspaniya ağalından çıxmaq üçün. Üçüncüsü, İspan kralı 2. Filipin protestantlarla mübarizədə kimlərə yardım etməsi? İspan kralı da protestantlarla mübarizədə demək İngilis katoliklərinə yardım edirdi. Bu da Yelizavetanı qızıqlandırırdı. Dördüncüsü isə İngiltərənin hansı istəkləri? İngiltərənin istəkləri o idi ki, dənizlərdə ağalığa nail olsun və yeni dünya, yəni yeni dünya deyəndə Amerika nəzərdə tutur. Amerika ilə ticarətdə demək üstünlüyü ələ alsın. 30-cu sual. Lamanş döyüşü ili və nəticəsi. Lamanş döyüşü olmuşdu 1588-ci ildə və bu döyüşdə İngilislər İspanların məğlub edilməz armadasını məğlub etmişlər. Armada İspanların donanmasına deyilir.
31-ci sual. İngiltərənin İspanlar demək, İngiltərənin İspanları məğlub edən İspanların məğlub edilməz armadasını məğlub etməsi nəticələri, yəni Lamaş döyüşünün nəticələri. Birincisi odur ki, İngiltərə dənizlərdə ticarətdə ağalığa nail oldu. Dənizlərdə ticarəti üstünlüyü ələ aldı. İkincisi də İngiltərə demək dənizlərdə hegemonluğa nail ola bildi. İspaniyanı sıxışdırıb çıxartdı. 32-ci sual. İngiltərənin 1600-cü ildə qurduğu ticarət şirkəti. 1600-cü ildə qurulmuş bu şirkət 1859-cu ilə qədər davam edir və bu şirkət Ostin şirkəti adlanır. Tacirlər qurmuşdu, amma dövlət birbaşa bu şirkəti dəstəkləyirdi. Bu gələcəkdə şərqin işğalında bu şirkət İngiltərə hökumətinə yaxından işləyərək kömək edəcək. Sonra 33-cü sual. Yelizavetadan sonra hansı sülalə hökuməti gəldi və ilk kralı? Yelizaveta evlənməmişdi. O deyir ki, mən İngiltərə taxtacı ilə izdivazdayım. Ona görə bu Tudorlar başa çatdı və hakimiyyətə gəldi 1-ci Yakov. 1-ci Yakov həm də demək, 1-ci Yakovun hakimiyyətə gətirdiyi sülalə həm də adlanır Stuartlar sülaləsi. 1603-cü ildə hakimiyyətə gəlirlər. 1-ci Yakov həm də tarixdə 1-ci James adlanır. Sonra 34-cü sual. 16-cı əsr Osmanlı və İngiltərə tarixinin ortaq cəhət nə idi? Bunu biz Osmanlı dərsində keçmişik. Belə bir oxşarı çıxarıq. 1518 Osmanlı, 1588 İngiltərə. Ortaq nəticə İspan donanmasının məğlub edilməsi. Topluda Osmanlı mövzusunda buna aid iki sual var idi. 35-ci sual. 11-ci əsrin ikinci yarısı və 15-ci əsrin ikinci yarısı İngiltərə tarixinin ortaq cəhət. Hər ikisində yeni sualə gəlib. 11-ci əsrin ikinci yarısı 1066-da Wilhelmlər, 15-ci əsrin ikinci yarısı 1485-ci ildə isə Tudorlar sülaləsi hakimiyyətə gəlmişdi. Belə gənclər, bu İngiltərə mövzusu izah elədim. Ümid edirəm ki, bəyəndiniz. Və bəyəndinizsə bunu like işarəsini basmaqla da təsdiq edə bilərsiniz. Həmçinin şərh yaza bilərsiniz. Və öz istəklərinizi, arzularınızı bildirə bilərsiniz. Növbəti hansı dərslər olsun falan. Kanala abunə deyilsinizsə abunə olun ki, anında videolardan xəbər alasınız və həmçinin kanalımıza dəstək olasınız. Kanalımız artıq az qalıb, yaxın aylarda inşallah YouTube-un rəsmi partneruna çevriləcək. Bu işdə bizə dəstək olsanız, videoları izləməklə, kanala abunə olmaqla, bəyənməklə, paylaşmaqla sizə təşəkkür etmiş olarıq. Çox sağ olun, növbəti videolarda görüşənə qədər hələlik.